Sosial şəbəkə segmentlərində şəhid bacısı adı altında fake profillər vasitəsilə vətəndaşlardan onlayn pul toplayan şəxs müəyyən olunub. Bu barədə Xəbər.com-a Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, polis əməkdaşlarının keçirdiyi tədbirlərlə 2000-ci il təvəllüdlü Elşad Quliyev saxlanılaraq məsuliyyətə cəlb olunub. O, törətdiyi əməli etiraf edib, araşdırmalar davam etdirilir. Instagramda fake hesab açıb, şəhid bacısı adından istifadə eləmişəm və şəhid bacısından istifadə edib pul almışam. Həmin pulları öz kart hesabında olan Neo Banka atdırmışam. Və sonra həmin profilləri bloka atıb, bir neçə gündən sonra bir də başqa bir profilə yazıb, öz kart hesabından Neo Banka pul atdırmışam.